Biz neçə aydır ki danışırıq bu barədə ki, de facto Rusiya-Ukrayna savaşı 3-cü dünya savaşının ifadə formasıdır. Onun görünən tərəfidir. O 3-cü dünya savaşını bir böyük bir iceberg kimi təsəvvür eləsək, onun o görünən hissəsi Rusiya-Ukrayna savaşıdır. Və yer gəlmişkən, yenicə azadlığa çıxmış Rusiyanın məşhur siyasətçisi İlya Yaşin də Berlində böyük bir miting keçirdi və orada o da elan elədi ki, dünyada hazırda məhz 3-cü dünya savaşı gedir. Yəni biz buradan çıxış eləsək, o zaman Şoygunun Tehranda və Bakıda nə axtardığını biləcəyik. Yəni söhbət yalnız Rusiyanın və Ukraynanın bir-birinə olan o ərazi müharibəsi deyil. Bu dünya düzənini dəyişməkdən ötürü Rusiyanın başlatdığı bir savaşdır və bunun hədəfi Ukraynanın hansısa bir vilayətləri öz torpağına Rusiyanın qatması deyil. Bu ikinci tərəfidir məsələnin. Birinci hədəf dünya düzənini dəyişməkdir. Dünya düzənini dəyişmək deyəndə nə nəzərdə tutulur? ABŞ liderliyi etdiyi, Avropa İttifaqının böyük yeddiləri, NATO-nun arxasında durduğu müasir dünya düzənində deməli tiranlar sıxışdırılır. Diktaturalar, avtoritar rejimlər sıxışdırılır, açıq-aşkar. İndi Rusiya bir yeni dünyadır, indi mövcud olan status quo-ya qarşı bir müharibə bayrağı qaldırıb. O bütün avtoritar rejimləri ətrafında səfərbər edib deyir ki, qorxmayın, mənə kömək eləyin, biz bu dünya düzənini dəyişəcəyik. Onları tam məğlub eləyə bilməsək də, özümüzə bir avtonomiya qazanacağıq, onlar bizim işimizə qarışmayacaq, biz istədiyimiz kimi öz ölkələrimizdə tiranlıq eləyəcəyik, seçkiləri ya ləğv eləyəcəyik, ya simvolik eləyəcəyik, yaxud da, deməli, biz heç kimin onların müəyyənləşdirdiyi o insan haqları, demokratiya, başqa dəyərləri öz ölkələrimizə buraxmayacaq və onlar da məcbur olub onunla barışacaq. Yəni, haradan çıxış edirlər? Soyuq müharibə illərindən çıxış edirlər. SSR kifayət qədər qüdrətli olanda, demək, dünyanın böyük bir hissəsini o dəmir pərdənin arxasına almışdı və o dəmir pərdənin arxasında Rusiyada hansı represiyalar, SSR-də daha doğrusu, o zaman SSR idi, Rusiya imperiyası. Demək, hansı represiyalar baş verir versin, hansı dissidentlər, hansı ruhi xəstəxanalarda məhv edilir edilsin, dünya heç nə eləyə bilmirdi. Tutaq ki, məsələn, Macaristandakı qiyam, Praqadakı, Çexoslovakiyadakı qiyam hansı qəddarlıqla yatırılır-yatırılsın, Polşada Solidarnostun başına hansı müsibət gətirilir-gətirilsin, dünya ona qarışa bilmirdi. SSR güclü idi, dəmir pərdəni çəkmişdi və deyirdi ki, uzaq başı dinc yanaşı yaşayacaq, əks təqdirdə nüvə müharibəsi ola bilər aramızda. Burada deyək ki, Polşalı dissidentlərə represiya edirik bizim daxili işimizdir. Praqaya tank yeridirik bizim daxili işimizdir və dünya da bununla qərb dünyası barışmalı olurdu. Çünki SSR güclü idi. İndi Putin istəyir ki, ondan bənzər bir vəziyyət yaratsın. İndi daha SSR yoxdur, onun o sosialist düşərgəsi yoxdur ətrafındakı. Amma Putin düşünür ki, indi hərbləşmiş Rusiya var, ətrafında da dünyanın bütün avtoritar rejimləri var. O vaxtı ideoloji, sosializm, kommunizm ideologiyası ilə müttəfiq toplanırdı. İndi də avtoritarizm, totalitarizm, tək partiyalı sistem yaxud da tək adam hakimiyyəti. Kim dünyada tək adam hakimiyyətindən yanadırsa, kim bir partiya tərəfindən ölkəsinin idarə olunmasına yanadırsa, gəlsin bizim yanımıza, biz köməkli eləyək və biz öz avtonomiyamızı yaradaq, bizim işimizə heç kim qarışa bilməsin. Bu ATƏT-dir, bu Avropa Şurasıdır, bu Avropa Məhkəməsidir. Heç kim qarışa bilməsin. Biz istədiyimiz kimi öz ölkələrimizi idarə eləyək, istədiyimiz kimi öz xalqlarımıza da qanun tuturaq. Bax, bunun savaşı gedir. O dünya savaşı deyərkən, mən bunu nəzərdə tuturam. İki sistemin bir-biri ilə savaşı gedir və bu sərhəd tanımır bu savaş. Bu savaşın bax bir ucu gedib çıxır Afrikaya. Afrikada hal-hazırda Rusiyanın dəstəklədiyi o qiyamçı polkovniklər, generallar var. Heç bir legitimliyi yoxdur. Müəyyən bir hərbi dəstə, kriminal dəstə yaradıblar. Öz dövlətlərində hakimiyyətə əl qoyublar. Bax, onların hamısı Rusiyanın müttəfiq idilər. Fərqi yoxdur. Bu, Cənubi Amerikada Venezueladır, tutaq ki, Kubadır. Demək, bütün bu ölkələr hamısı Rusiyanın təsərrüfatıdır. Bu tərəfdə Suriyadır, orada Belarusdur. İndi Rusiya düşünür ki,
İran da burada olmalıdır. Əvvəl olub axı. Niyə görə indi biraz tərəddüdlə mən deyirəm ki, olmalıdır. Çünki Məsud Pezeşkiyanın İranda prezident seçilməsi yeni situasiya yaradı. Pezeşkiyan açıq-açıq bu oyundan İranı çıxarmaq niyyəti ilə iqtidara gəldiyini bəyan edir seçki kampaniyasında. Açıq-açıq deyib ki, biz dünya ilə konfrontasiyadan çıxmalıyıq. Mən elə siyasət aparacağım ki, Qərb ölkələri İrana qarşı sanksiyaları götürsünlər. Biz İranı Rusiyanın yedəyində gedən və onun maraqlarının müdafiəçisi kimi olmağa qoymayacaq. Yəni, bunun hamısı Rusiyanı narahat edib ki, deməli, İranda həm ümumiyyətlə o seçkinin olması, özü, deməli, Rusiyanın xətrinə dəyib ki, necə yanı? Siz nədir o? Siz də, deməli, qoşulmuşsunuz o pis dövlətlərə seçki filan keçirdirsiniz. Nə olsun ki, sistem daxilindədir, bütün namizədlərin hamısının yolu açıq deyil, amma hər halda cəmaata seçmə imkanı vermişsiniz. Bu pis nümunədir Rusiyanın nəzərində ki, bu pis nümunədir və narahat olub. Üstəlik də Pezeşkiyanın verdiyi bu qərbə pozitiv mesajlar Rusiyanı narahat eləmişdir. İndi Rusiya düşünür ki, İsrailin bu son deməli hərəkətlərindən sonra və o cümlədən Hamas liderinin Tehranda öldürülməsindən sonra indi İran-Qərb münasibətləri birdən-birə sürətlə gərginləşdi və indi Rusiya tez bazar özünü çatdırıb İranla əvvəlki münasibətləri, rəisinin zamanında olan münasibətləri bərpa eləmək istəyir. Bax, birinci məsələ budur ki, İranın yenidən ehtiyacı yaranır, Qərblə konfrontasiya gedirsə, İsraillə konfrontasiya gedirsə, yeni bir savaş təhlükəsi varsa, İran haradan ala bilər gücü? İran dərhal müraciət edir Rusiyaya ki, mənə S-300 ver, S-400 ver, İskəndər raketləri ver, Su-35 təyyarələri sat və s. Bunu başqa kimdən istəyəcək ki, prinsip etibarilə? Deməli, ona görə də indi Rusiya özünə bunu bir fürsət bilib ki, birinci məsələ budur. Tez bazar İranla laxlamış münasibətləri bərpa eləmək, onlara başa salmaq ki, görürsünüz, sizin başqa çarəniz yoxdur. Onsuz da siz İsrail və onun arxasında duran Qərblə vuruşmalı olacaqsınız, sizi də müdafiə edən biz olacaq. Ona görə də biz mehriban olaq, başqa fikirlərə düşməyin, bu sanksiyaların ləğvi, filan fəs məkan bizim aramıza girməsin. Deməli, Rusiyanın birinci məqsədi budur. Burada bir maraqlı məqam var, Qərimət bəy. Şoygunun Tehrana səfəri ilə bağlı Reuters belə bir məlumat yaydı ki, Rusiya əslində İran rəhbəri ilə mesaj çatdırıb ki, o da istəmir ki, iri miqyaslı savaşa girsin İran. Əlbəttə, bunu çoxları biraz gülüşlə qarşılayırlar, inanmırlar ki, Rusiya necə yəni Rusiya istəmir ki, İran böyük bir savaşa girməsin. Amma mən açığı bu Reutersin məlumatında ağlabatan bir məqam görürəm. Mən bunu tamamilə ağlabatan hesab edirəm. Niyə görə? Əlbəttə ki, Rusiyaya lazımdır ki, əlavə müharibələr olsun, ikinci cəhbə açılsın, üçüncü cəhbə açılsın. Amma ona necə cəhbələrin açılmağı lazımdır? Elə bir cəhbə açılsın ki, qərbin diqqətini yayındırsın Ukraynadan, amma ona strateji məqlubiyyət də yaşatmasın. Məsələn, tutaq ki, məsələn, Həmasla İsrailin savaşı belə hərəkət idi. Əgər, məsələn, mümkün olsa ki, Həmas, o Rusilər Yəməndə, Hizbullah, İranın başqa o proksi qüvvələri ilə İsrailin arasında savaş olsun, Rusiya bundan məmnun olar. Çünki onlar onsuz da Rusiyaya strateji olaraq heç nə vermirlər. Elə onlar belə günlər üçündür ki, deməli, İsrailin başını qatsınlar, ona zərər vursunlar, qərbin diqqətini ayırsınlar və s. Bu, əlbəttə ki, Rusiyanın marağına uyğun olar. Amma bir anlıq təsəvvür edək ki, İran həqiqətən böyük bir savaşa cəlb olmuş. Məsələn, biz bunu istəmirik. Niyə istəmirik biz? Biz ümumiyyətlə, mən yeri gəlmişəm deyim ki, dünyanın heç bir yerində savaşların olması və insanların ölməsini istəmirik. Baxın, bunu hər kəs görür ki, mən Rusiyanın bu işğalçılıq müharibəsini Ukraynada bir mənalı şəkildə pisləyirəm, amma açıq etiraf eləmək istəyirəm sizə ki, hətta həmin o Rusiya gənclərinin, o 100 minlərlə Rus gənclərin bu mənasız avtoritarizm xatirinə aparılan bu savaşda öldürülməsindən də çox məyus oluram. Onlara da çox acıyıram. Onların hamısı gənc adamlardır, arzuları vardır, onların valideynləri var, onların bəzilərinin övladları var, həyat yoldaşları, sevgililəri var. Gənc adamlardır. Onlar niyə görə bax yüz minlərlə həmin bu axmaq ambisiyalara, mənasız iddialara qurban getməlidir. O cümlədən İranda da yeni bir savaşın çıxmalı. Dünyanın heç yerini istəmirik, qonşuluğumuza heç istəmirik. Üstəlik də qonşumuzun 30-40% də bizi ilə elə soydaşdı. Ona görə heç istəmirik. Biz istəmirik bu savaşın olmağını. Amma Rusiya niyə istəməz? Çünki
İran böyük bir savaşa cəlb olunsa, İranın o böyük savaşda qalib gəlmək şansı yumşaq desək yoxdur. Demək ki, hamımız başa düşürük, bunu biz başa düşürüksə, xüsusən bu apreldə İran 300-ə qədər raket, SİHA göndərəndən sonra İsrailə və onların heç bir yerə düşməyəndən sonra, İsrailə heç bir zərər vura bilməyəndən sonra, bunu İran rəhbərliyi də başa düşür ki, burada qüvvələr nisbəti, texnoloji baxımından, yəqin ki, İranda çox fədakar insanlar var, ölümə gedən insanlar var, cəsur hərbçilər var, söhbət ondan getmir. Amma texnoloji baxımından İsrail və qərb ölkələr o qədər öndədir ki, o böyük savaşa İran cəlb olunsa, təbii ki, orada məğlub olacaq. İndi bax, düşünək, biraz dərin düşünək. Rusiya hal-hazırda İranın onun yanında olmağından ancaq faydalanır, eləmi? Məsələn, ən azı bu şahidləri alır ondan, onun hesabına bir zavod da tikib Rusiyanın öz ərazisində. Saysız-hesabsız şahidlərlə Ukraynaya böyük zərbə vurur. Ən azı başını qatır, onların indi hamısı düşmür yerə daha, partlamır. Amma ən azı nə qədər onların başını qatır, onların resurslarını istifadə edir. Ümumiyyətlə, İran başqa cür də köməklər edir Rusiyaya. İndi belə bir yandaşının, belə bir strateji tərəfdaşının məğlub edib sıradan çıxarılması Rusiyaya lazımdırmı? Məsələn, hətta böyük savaş baş versə İranda, heç kim istisna edə bilməz ki, bu İranda ümumiyyətlə rejim dəyişikliyinə də aparıb çıxarda bilər. Yaxud böyük bir ərazidə xaos yaranmağına gətirib çıxarda bilər. Rusiyanın strateji maraqlarına uyğundur mu bu? Ona görə açıqı mən hətta istisna eləmirəm ki, Rusiya özü də bunu istəyə bilər. Amma ümumiyyətlə İranda yeni hökumətin, Pezeşkiyan hökumətinin pragmatizmi özünü göstərir. Bu politiko dərcisi çox belə maraqlı bir informasiya yayıb ki, Amerikanın məlumatına görə, demək, artıq İran rəhbərliyi İsraillə böyük bir savaşdan vaz keçmək fikrindədir. Yəni, onsuz da böyük bir savaş olacaq demirdi heç kim. Amma qisas əməliyyatı ki, nəzərdə tutulurdu, təqribən aprel ayında olduğu kimi qisas əməliyyatı olsun, yüzlərlə yeni raket atılsın və s. və ilaxır. Belə məlumatlar yayılıb ki, yeni seçilmiş Pezeşkiyan öz ölkəsinin rəhbərliyini inandıra bilib ki, belə bir qisas əməliyyatına ehtiyac yoxdur. Çünki bu, İranın özü üçün çox riskli olar. Çünki heç kim təminat verə bilməz ki, İranın bu qisas əməliyyatına İsrailin cavabı necə olacaq? Məsələ bunda. Onu hamı bilir ki, bu qisas əməliyyatı onsuz da çox böyük bir itki verməyəcək İsrailə. Amma İsrail elə bu qisas əməliyyatını qarşılayıb sonra sakit oturacaqmı? Ona da heç kim təminat vermir. Ona görə də deməli, hesab edirəm ki, İran rəhbərliyi böyük savaşdan yayınmağa çalışsa, bu düzgün addım olar. ABŞ israrla İran rəhbərliyindən bunu istəyir. Və mən bundan əvvəlki proqramlarda danışmışdım ki, bizim üçün yaxşı xəbər odur ki, həm İran, həm ABŞ böyük savaş istəmir. Və bizim qonşuluğumuzda böyük bir savaşın olmayacağı ilə bağlı bu bizə yaxşı bir təminatdır. Şoygu Bakıda nə axtarırdı? Əlbəttə ki, Azərbaycanın, bax paradoks bundadır, Azərbaycanın yeni bir savaşa cəlb olunması Rusiyanın tam işinə yayır. İranla bağlı mən artıq burada tərəddüd edirəm. İranın özünün böyük savaşa girməsi Rusiyaya lazım olmaya bilər. Çünki İranın rəqibi o qədər güclüdür ki, İran bir müddətdən sonra uduzacaq və Rusiya öz strateji tərəfdaşını itirəcək. Amma məsələn, nəzəri cəhətdən Azərbaycanı hansısa savaşa, burada başqa variant yoxdur da, yəni Ermənistanla bir savaşa təhrik eləmək mümkün olsa, Rusiya üçün bu bir mənalı şəkildə faydadır. Niyə görə? Çünki Azərbaycanla Ermənistan arasında yeni bir savaş olarsa, birincisi, bu çox mənasız bir şey olar. Bizim prinsipcə torpaqlarımız işğaldan azad edilib. Ermənistanın hazırki hökumətinin də bizə heç bir ərazi iddiası yoxdur. Rəsmən bunu bəyan edir. Dünya birliyinin də bizə heç bir ərazi iddiası yoxdur. Hətta Azərbaycan hökumətinin o ən erməni pərəs kimi təqdim elədiyi ölkələrin belə bizə ərazi iddiası yoxdur. Ona görə məntiqlə biz yeni bir savaşa girməli deyilik. Amma mən baxıram ritorikaya. O cümlədən Şoygunun buradan gedəndən sonra açıqlamalarına. Bunların hamısını göstərir ki, Rusiyanın hələ də belə bir istəyi var ki, Azərbaycanla Ermənistanın arasında yeni bir savaş yaransın. Və belə bir yeni savaş Rusiyaya niyə görə sərf edilər? Baxın, yeni bir savaş olsa nə olar? Təbii ki, biz Ermənistandan güclüyük. Baxmayaraq ki, Ermənistan da 2-ci Qarabağ savaşındakı vəziyyətdə deyil. Bunu da açıq demək lazımdır. Təkcə Hindistandan 600 milyon dollarlıq ən müasir silahlar alınıb Ermənistan tərəfindən. Fransadan son verilən silahlar da xeyli ciddi silahlardır. Və indi
Azərbaycan hakimiyyəti iddia edir ki, hətta ABŞ-dan da silahlar almağa başlayır Ermənistan. Yəni Ermənistan artıq o 2-ci Qarabağ savaşında tam bizim məğlub elədiyimiz, darmadağın elədiyimiz həmin ordu deyil. Birincisi bu çox da asan olmaz, amma istənilən halda biz güclüyük. Biz güclüyük və Allah eləməsin, belə bir savaş olarsa, bizim qoşunlarımız gedib, demək, hansı vəzifə qoyulsa onların qabağına, məsələn, indi ritorikadan belə hiss olunur ki, belə bir savaş olsa hədəf Zəngəzur ola bilər, onu həyata keçirdə bilər. İstənilən Ermənistan ərazisini Azərbaycan ordusunun, demək, silahlı qüvvələri nəzarətə götürə bilər qısa bir müddətdən sonra. Sonra nə olar? Sonra bir tərəfdən Azərbaycana qarşı böyük sanksiyalar gələr, çox ağır sanksiyalar. Bax, eynən Rusiyaya qarşı qoyulan sanksiyalardan gələr. O bir tərəfdən də Ermənistana bugün hissə-hissə az-az silah verən qüvvələrin hamısı elə Fransa və Hindistan başda olmaqla, hələ başqaları Avropa Birliyi, ABŞ da qoşular o prosesə, Ermənistanı möhkəm silahlandırarlar və sonra Ermənistan tədricən necə Ukrayna Rusiyaya qarşı təşəbbüsü götürür. Bax, həmin vəziyyətə düşərik biz. Salarlar bizi həmin vəziyyətə. Deməli, biz həm böyük itkilər verərik, həmin o müasir silahların sayəsində, həm beynəlxalq sanksiyalara məruz qalarıq. Və nəticədə nə olar? Azərbaycan var dövlətini də itirər, ağır itkilərə məruz qalar və Rusiyaya sığınmaqdan başqa bir yolu qalmaz. Bax, Rusiyanın marağı bundadır ki, Cənubi Qafqazın ən böyük dövləti, yaxşı, onlar razılaşırlar ki, Ermənistan qoy geçsin olsun qərb, amma Azərbaycan qərbin sanksiyalarına məruz qalan, qərblə körpülərini yandırmış və Cənubi Qafqazın ən böyük qüvvəti olan Azərbaycan məcbur olsun bizim yanımızda dursun, eynən Belarus kimi, Suriya kimi, bütün dünyadan təcrid olunmuş bir ölkə olsun və öz resursları ilə, silahlı qüvvələri ilə bizim gücümüzə güc qatsın. Yəni, onları o maraqlandırmır ki, biz burada hansı itkilərə məruz qala bilərik, iqtisadi baxımdan, siyasi baxımdan və s. insani baxımdan. Onlar üçün bu maraqlı ola bilər. Ona görə də gəliblər aranı qarışdırmağa, qızışdırmağa. Fikir verin, mən ürək ağrısıyla baxıram. ASTV-də dövlətin adından çıxış edirlər. Heç olmasa onun məsuliyyətini hiss eləsinlər. Rusiyanın, deməli, həmin o agresiv işğalçı blogerlərini, hərbi ekspertlərini çıxardırlar. Onların dili ilə az qalırlar qərbə qarşı savaş başlatsınlar. Deməli, onlar basırlar, bağlayırlar, istədiklər sözlər deyirlər Amerikanın ünvanına, Avropanın ünvanına, Fransanın ünvanına. Bunlar da deməli, böyük bir uğur qazanmış kimi onu yayırlar Azərbaycan vətəndaşlarına ki, baxın, Rusiya, deməli, qərbin ünvanına nələr dedi, həmin o ekstrnaqarası ekspertlər, hamısı bunların kəşfiyyatın adamlardır, Rusiya kəşfiyyatının. Açıq-aşkar ASTV-ləri, onların vasitəsilə Azərbaycan xalqını yeni bir savaşa təhriş edir. Yox, Azərbaycan buna dözə bilməz. Azərbaycan mütləq bunun cavabını verməz. Azərbaycan qüdrətlidir, bunun mütləq cavabını verəcək. Açıq-aşkar bizi təhriş edirlər belə bir savaşa. Və Şoygu açıq-aşkar da gedəndən sonra bəyanat verdi ki, Cənubi Qafqaza qərbin müdaxiləsini müzakirə edirdim mən Bakıda İlham Əliyevlə. Yəni, qərbin hansı müdaxiləsindən söhbət gedir? Qərbin, demək olar ki, bütün rəsmiləri, ABŞ liderliyi eləyir bu prosesə, gəlirlər Azərbaycanla danışdıqları birinci məsələ budur ki, sülh imzalayın, bütün region inkişaf eləsin. Çox negativ müdaxilədir bizim işimizə. Sülh istəyirlər də, bizdən heç nə istəmirlər. Bizdən heç nə istəmirlər. Sülh istəyirlər. Sülh olsun, hə, amma ardı var. Sülh olandan sonra yəqin ki, heç onu da demirlər, ha, amma Azərbaycan hakimiyyəti başa düşür ki, sülh olandan sonra bunlar demokratiya da istəyər birdən. Bax, görün, o demokratiyanın olmaması üçün hansı təhlükəli oyunlar oynayırlar. Azərbaycanın milli maraqlarına zidd siyasət aparırlar. Azərbaycanı dünyadan təcrid olunmuş və məğlubiyyətə məhkum, inkişafdan geri qalmağa məhkum olan Rusiyanın nüfuz dairəsinə gətirib salırlar və Azərbaycanı o inkişaf mərkəzlərindən uzaqda saxlayırlar.